Salahov Şakir Şamiloğlu 15 iyun 1966-cı ildə Xocalı rayonunun Cəmilli kəndində anadan olmuşdur. 1971-ci ildə Cəmilli kənd 8 illik məktəbini bitirmiş, təhsilini qiyabi olaraq kənddəki orta məktəbdə davam etdirmişdir. 1984-cü ildə hərbi xidmətə çağırılmışdır. 1986-cı ildə xidmətin başa vurduqdan sonra Xankəndi Şəhər Daxili İşlər İdarəsinin mühafizə şöbəsində işə qəbul olunmuşdur. 1990-cı ildə Yuxarı Qarabağda yaşayan Azərbaycanlıların təhlükəsizliyini təmin etmək üçün Azərbaycan Daxili İşlər Nazirliyi Cəmilli kəndində polis bölməsi yaradır. Şakir Salahov ilk gündən bölmədə fəaliyyətə başlayır. O, 1991-ci ildə Azərbaycan Dövlət Pedagoji Universitetinin Şuşa şəhər filialında fizika-riyaziyyat fakültəsinə daxil olmuşdur. 1991-ci il fevralın 26-sında Cəmilli kəndi və 1991-ci il avqustun 23-də Darlı adlanan yerdə düşmənin üstün qüvvələrinə qarşı döyüşdə qəhrəmancasına vuruşub. Daha sonra Kosalar kəndi uğrunda gedən döyüşdə düşmənin xeyli canlı qüvvəsini məhv etmişdir. 28 yanvar 1992-ci il yanvarın 28-də Ağdam-Şuşa marşrutu ilə uçan vertolyotumuzun ermənilər tərəfindən raketlə vuruldu. Həlak olanlar 44 nəfər. İçərisində Şakir Salahov da vardı. Bərdə şəhərindəki şəhidlər xiyabanında dəfn edilmişdir. Subay idi. Azərbaycan Respublikası Prezidentinin 8 oktyabr 1992-ci il tarixli 264 saylı fərmanı ilə Salahov Şakir Şamiloğlu ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adına layiq görülmüşdür.